Salam uşaqlar. Ben bugün sizə səhifə 93-dən olan misallardan və 2 məsələdən kömək eləyəcəyəm, gözəl balalar. Siz isə paylaşıb abunə olmağı yaddan çıxarmayın. Ki, məsələn, 306 nəfərdən 6 nəfər bəyənib. 306 nəfərdən 60'ı da yox, 306'dan 6 nəfər bəyənib. Bu biraz haqsızlıqdır uşaqlar. Deməli, misal 93 6'dan başlayır. Deyir, burada nələri yazmalıyıq yerinə? Nə oxuyuruq bunu? 0,19. Adi kəsir formasında olanda 0 tam olanda yazılmır kəsirin qabağına. Yüzdə də onluq kəsirdə yüzdəni görmürük biz. Amma sözlə bilirik ki, burada 2 dənə rəqəm varsa, biz onu yüzdə oxuyuruq. %19. Burada isə %0,7 yazılıb. 2 dənə rəqəm. Amma indi bunun bir fərqli cəhəti var ki, çevirəndə 0,7 yazmırıq, 7 yazırıq. Onluq kəsirə çevirəndə bunu %7, %2 0 var deyə qabağına 0 yazmışıq. Sonuna olmaz, ancaq 7'nin əvvəlinə yazılır. Bu barədə danışmışam uşaqlar. %25'dir. Olduğu kimi yazırıq. %25. Bu da ixtisar gedir. Bu da bizə verilib, daha doğrusu 25'i 25'e 1, 100'ü de 25'e bölsək 4 düşər. Yəni bu boş kvadratın yerinə 4 düşəcək. Buna baxıram. 0 tam 10'da 7, %7. Bax dedim ki, tam yazılmır. Bu 7'nin qabağındakı 0 da yazılmır. Öndə olan 0 yazılmır. Sonda 7'den sonra 0 yazılıbsa, onların da mənası yoxdur. Adi kəsirə çevirəndə. %7. Onluq kəsiri adi kəsirə çevirmək istəyir bizdən. Bu da 1000'də 125. 1000 yazmışam. 3 tam yerinə qoymuşam. 3 dənə burada, vergüldən sonra 3 dənə rəqəm olduğu üçün 1000 yazıram. Çünki 1000'də 3 0 var. 125. İxtisar gedir. Burada 1 yazılıb kitabınızda. 1000'i də 125'i 125'e bölüblər, 1 yazıblar. 1000'i də 125'e yazsaq 8 düşəcək bu boş kvadratın içərisinə. Samir səhv edib. Burada kitabınızda belədir. Onun səhvinin harda olduğunu tapaq. Mən tapaq yazmışam, amma kitabınızda tapındı. Bəli, tapaq harda olduğu. Bax, bu da 4 tam 1000'də 25'dir. Bax, burada üstünə xət çəkmişəm. Çünki %25 yazmışdım. Sonra bax, budur həmin ədəd. 1000'də 25. Bərabərdir yazıb. 4 tam düz yazıb. 4 tamın üstünə bunu da adi kəsirə çevirib yazıb %25. Axı biz bunu 1000'də 25 oxuyurduq. Vergüldən sonra 3 dənə rəqəm var. 0, 2, 5. Onda bu burada səhv eləyib. Görək bu səhvinə, biz də bu səhvi eləməyək. Bura qədər bunu götürək. Düzgün formada yazaq görüm. Sonunda cavabı Samirlə bir alacaq mı? Ona baxaq. 4 tam üstə gəl 1000'də 25. Samir bunu %25 yazmışdı. Bərabərdir. 4 tam üstə gəl. İxtisar gedəcək burada. 25'i 25'e bölsək 1 düşər. 1000'i 25'e bölsək 40 düşər. 40 düşəcək. Onda 4 tam üstə gəl 40'da 1. Deməli 40'ı biz 25'e vursaq, görək 1000 alırıq mı? 40 vurulsun 25. Bəli, 1000 olur. 4'ü 25'e vururam, 0 da yanına gəlirəm. Bu da bərabərdir. 4 tam 40'da 20. 40'da 1. Samir nə alıb? 4'də 17. Biz düzəliş elədik. Düzəliş sözünü yazmışam bura. İndi ikinci, bu 7-ci idi. Üçüncüyə baxıram. Üçüncüdə nə deyilir? Adi kəsirlə yazın. Bunu biz adi kəsirlə yazmalıyıq. Adi kəsirlə yazmaq üçün çevrilmə aparmalıyıq.
1 tam %120. Ha, burada yox. 0 tam adi kəsrə çevirəndə 0 tamı yazmırıq. 250 yazılıb burada. Sondakı sıfırı yazmamaq olar. Onda %25 yazacağım. Bu axırıncı sıfır. Sıfır əvvəldə olanda yazırıq. Sonda olanda yazmıram. Yazmıramsa bunu mində onda nə olacaq burada? 25. 25 də 100-ün 2 sıfırı deməkdir. Burada 100 yazıram. Adi kəsrə çevirirəm. Bərabərdir. Deməli, bu da olacaq. İxtisar gedəcək. 4-də 1-ə. İkinci misala baxıram. 1000-də 125. 1 tam 1000-də bu kiloqramdırsa, biz də buraya yazırıq kiloqram. Vahidləri çeviririk. 4-də 1 kiloqram elə 250 qram deməkdir. 1 kiloqramı, yəni 1000 qramı 4 yerə bölürük. 250 qram deməkdir. Bizə isə deyir ki, ancaq adi kəsir formasında yazın. 1000-də 125. 1 tam 1000-də 125. Kiloqramı qoy buraya yazın. Bu da kiloqramdandır. Bərabərdir. 125 ilə 1000 ixtisara gedir. Qalır 1 tam. Burada qalacaq 8, burada qalacaq 1. 8-də 1 kiloqram. 0 tam 10-da 3 metr. Çevirib yazıram. Tamı yazmıram. 10-da 3 metr. İxtisar getmir. Elə olduğu kimi də qalır. 2 tam %24 metr. 2 tam %24. 24 hansı ədədlərə bölünür? Bərabərdir 2 tam. 2-yə bölünür, 4-ə bölünür, 6-ya bölünür, 8-ə bölünür, yox 8-ə bölünmür, 6-ya bölünür, 12-yə bölünür. Bunlardan isə 100 ancaq 2-yə bölünür. Onda 2 tam 2-yə ixtisar eləsəm, 2-yə bölsəm bunu 24-ü 12, 100-ü 2-yə bölsəm 50. Bir də belə üstündə qaralama eləmirəm uşaqlar. Artıq siz bilirsiniz. %12 qram. Tamı yoxdur. %12 qram. 12 də yəni 2-yə bölünür, 4-ə, 3-ə, 6-ya bölünür. 100 burada 4-ə bölünərdi. Mən burada 24 də 4-ə bölünürdü, 100 də 4-ə bölünürdü. İndi bunun davamı kimi eləyirəm. Bir də 2-yə bölürəm. 2 tam 25-də 6. Burada elə birbaşa 4-ə bölə bilərsiniz. 4-ə ixtisar eləyə bilərsiniz. Burada 12 də 4-ə bölünür, tamı yoxdur, bərabərdir. 12-ni 4-ə bölsəm 3, 100-ü 4-ə bölsəm 25. 25-də 3. Adi kəsir formasında. 1 tam %5. Yenə də bax, burada görürük ki, adi kəsirə çevirəndə qabaqdakı 0 yazılmır. 5, bu da olur 100 qram. Bərabərdir. Burada da qram yazıram. Burada metr yazıram. Çevriləndən sonra bərabərdir. 1 tam 5-i 5-ə bölsəm 1, 100-ü 5-ə bölsəm 20. 20-də 1 qram. İndi bunu eləyirəm. 0 tam yazmıram. 1000-də 125. 1000-də 125 santimetr. Bu da bərabər eləyər. Tamı yoxdur. 125-i 125-ə bölsəm 1. 1000-i də 125-ə bölsəm 8-də 1 santimetr. İndi siz bunu hazır köçürməli olsunuz. Videoya baxanda biləcəksiniz mən nəyə ixtisar eləmişəm. 4 tam %75. 4 tam %75 santimetr. Bu da bərabər eləyər. 75 ilə 100 ixtisar olur 25-ə. 75-i 25-ə bölsəm 3, 100-ü də 25-ə bölsəm 4 olacaq santimetr. Burada nəyə ixtisar elədim? 25-ə. Burada ixtisar elədim 125-ə. Burada 5-ə. Bunları qalsın yadınızda. Uşaqlar. Bu misal 8-in səhifə 93-də misal 8 idi. Ardı da var. Mən ardını yazmışam. İzahsız, bax, belə bir formada mən sizə təqdim eləyirəm. Siz də ən azından belə hazır videolar qabağınıza gəlir
Bəyənmək tənbəlliyi sizi bir bəyənmək tənbəlliyiniz var. Bəyənin, abunə olun. Mütləq abunə olun uşaqlar ki, baxa bilməyənlər də baxsın. Çox adamın qarşısına çıxsın. Misal 7. Misal 7 yox, 93-də 9. 7-ni dedik. Müqayisə eləməliyik bunları. Müqayisə eləmək üçün deməli, biri onluq kəsir, biri adi kəsir, onluq kəsir formasında. Çevirirəm bunu da mən. Deməli, burada mən çeviririmmi? Bu qalır. Bunu çevirəcəyim uşaqlar. %58. %58, 5-də 3. Olurmu belə %58 götürsək? Görək bunların hansının böyük, hansının kiçik olduğunu üçün. 10-da 6 olacaq bu. Bu şifahi də belə eləyə bilərik. Bunu çevirirəm uşaqlar. Rahat olsun deyə. Müqayisədə bizə rahat olsun deyə. Bunun hər iki tərəfini onluq kəsirə çevirmək üçün 2-yə vururam. Bunu qırmızına yazım. Bunu da 2-yə vururam. Bunu da 2-yə vururam. Olacaq 10-da 6. 0 tam. 10'da 6. Bir de 0 tam. %58. Müqayisə eləyirik. Birinci ikisində də tamlar 0'dır. 10'da 1'lərə baxırıq. Bunda 6'dır. Bunda 5'dir. 6 olan böyükdür. Deməli, sol tərəf böyükdür. Buna baxaq. 3'də 1 və 0 tam %25. 3'də 1'i də mən neçəyəsə vurub onluq kəsir eləyə bilməyəcəm. Çünki 3'ü neçəyə vursam 110.000 alınmır. Olduğu kimi yazıram. 3'də 1. Yox, qırmızına yazım ki bu izahdır. 3'də 1. Bu da olacaq %25. 0 tam yazılmır. %25. %25 25 ilə ixtisar gedir. 25'i 25'e bölsəm 1, 100'ü 25'e bölsəm eləyəcək 4. 4'də 1. Bu tərəf bərabərdir 4'də 1'ə. Hələ bura mən bir və yazıram uşaqlar. Və. Hələ müqayisə eləmirəm. İndi 3'də 1 ilə 4'də 1'i müqayisə eləməliyəm. Məxrəclər, surətlər bərabər olanda 1'dir, bu da 1'dir. Hansının məxrəci kiçikdirsə o böyükdür. Deməli 3'də 1 böyükdür 4'də 1'dən. Və yaxud da 3'də 1 böyükdür 0'dan %25'dən. Belə də yazaq. Nə yazaq? Bura və yox, gərək böyükdür yazardıq. Bura işarəni qoyardım ki, bu böyükdür. Necə böyük oldu? Uşaqlar, məxrəcləri bərabərləşdirməyə ehtiyac olmadı. Surətlər bərabər çıxdı. Hər ikisində 1 olduğundan surətlər bərabər olanda məxrəci kiçik olan böyük olur. 4'də 3, 0 tam 10'da 8. 10'da 8, burada 4'də 3. Bunu da necə eləyək? 10 ilə 8 ixtisar gedəcək 2'yə. Qalacaq 5'də 4. 5'də 4. 4'də 3 və 5'də 4. Bu da məxrəcləri bərabərləşdirmək lazım olacaq. 4'də 3. 0 tam 10'da 8. 10'da 8. İxtisar olunur. Bu da bərabər olur. 2'yə bölsək. 5'də. 5'də neçə? 2. İxtisarsız da eləyə bilərik. Eybi yoxdur, ixtisarla eləyirəm. İxtisarsız da olar bunu. Məxrəc bunu yazmıram. Bərabər eləmirəm uzunçuluq. Burada 20 eləyirəm məxrəcləri. 20 eləmək üçün bunu 5'ə vururam. Olacaq. Bura bir və yazıram. 5'ə vuranda 20'də 15. Sol tərəf. 2'yə vursam 20'də 16. 16. Hansı tərəf böyükdür? Bu dəfə sağ tərəf böyükdür. Və bunu göylə qoyuram. İşarəsini göylə rənglə çəkdim. 3'də 2 və 0 tam %75. İndi burada yenə də 3'də 2'ni olduğu kimi saxlayıram. 3'də 2 yazacağım. 0 tam %2. Çünki ona görə ki, mən bu 3'ü mən aparıb onluq kəsirə çevirə bilməyəcəm. Bunu da yazıram %75. İxtisar gedəndə
bu bərabərdir. Bunu ixtisar eləyəndə 25-ə bölünür. 75-i 25-ə bölsək 3 düşər. 100-i 25-ə bölsək 4 düşər. 3-də 2 ilə 4də 3-ü müqayisə eləyirəm. Məxrəci 12 eləyəcəm. 12 eləmək üçün bunu 4-ə vururam. 4-ə. 12-də 8. 4-ə vururam. Burada nə yazım? Vur 4, vur 4. Bunu da 12 eləmək üçün 3-ə vururam. 3. 12-də 8. Bu da olacaq 12-də 9. 12-də 9. İndi mən bura bir və yazım. Və sözünü yazım ki, hələ biz müqayisəni burada eləyirik. 12-də 8 kiçikdir 12-də 9-dan. Kiçikdir işarəsi qoydum. Davam eləyək bundan. 20-də 11 və 10-da 6. 20-də 11, 10-da 6. Birinci olduğu kimi yazıram. 20-də 11, bu da 10-da 6. Buna və yazacağım. Məxrəcləri bunu bərabərləşdirəcəyim. Və bu olacaq 20-də 11. Bunu da 2-yə vursam olacaq 20-də 12. Kiçik olacaq. Bax, bir sol tərəf kiçik olacaq. Çünki məxrəclər bərabərdir. Kiçik olan tərəf kiçikdir. Bu 11-dir. Sonra burada deməli 25-də 8, 100-də 38. Bunu 100 eləmək asandır. 4-ə vuracağım uşaqlar. 4-ə vururam. Qoy burada da yazım ki, vururam bunları 4-ə. Bunu da vururam 4-ə. 25-i 4-ə vursam olar 100. 8-i 4-ə 32. Bu da adi kəsir formasında yazsam 100-də 38. 100-də 32, 100-də 38-dən kiçikdir. Bunu da eləmişəm uşaqlar. Ki, nəyə çevirmişəm? 1000-ə. 6-nı 50-yə vurmuşam. Yox, 17, 300-ə, 1000-ə yox, 300-ə gətirmişəm. Məxrəcləri bərabərləşdirmişəm. 6-da 1-i 50-yə vurmuşam sürət və məxrəcinə. 17-ni də 3-ə. Bax, belə bir 50, 350 kiçikdir 351-dən. İxtisar eləmək olar, amma belə bir formada saxladım. İstəsəniz özünüz eləyə bilərsiniz. Müəlliminiz sizə deyir ki, bunu belə niyə saxlamısan? Niyə ixtisar eləməmsən? Eləyə bilərsiniz. Yenidən böyük kiçikdir tabandan sonra ixtisar eləyib yerinə yaza bilərsiniz. Aldığınız, ixtisardan sonra aldığınız ədədi. Belə sıralayın. Artan sıra ilə yazın. Görürük ki, bax, bura baxanda uşaqlar, ikisini biz əvvəl kiçigini yazmalıyıq. Artan sıra, ən kiçigini. Bunların ikisini müqayisə eləyəndə görürük ki, bunun 10-da 1-i böyükdür, bu kiçikdir. Deməli, bu kiçikdir. Əvvəldən yazıram bunu. 0-dan %25. 0-dan %25. İkinci görəsən, budur, yoxsa budur. 3-də 1, yoxsa 10-da 3. Bunu müqayisə eləyib tapmalıyam. Bunun müqayisəsini mən qaralamada eləyəcəm uşaqlar ki, hansı böyükdür, hansı kiçikdir. Əgər müəlliminiz istəyirsə ki, siz geniş yazasınız, yaza bilərsiniz. Hansının 0,10-da 3, bu da 3-də 1. Hansı böyük, hansı kiçik olduğunu bura kiçiki yazmalıyıq, sonra böyükü, artan sıra ilə yazırıq. Bunu da 10-a çevirmək üçün bu 3, bu 10. 30'a çevirək uşaqlar. Hər ikisini 30 eləyək. Bunu 3'ə vururam, bunu da 10'a vururam. Bunu vururam 3'ə. Olacaq 30'da 9, bu da olacaq 30'da 10. Deməli 3'də 1 böyükdür. Bu böyükdür. Bunu axıra saxlayıram. İkinci də budur. 0,20, yox, budur ikinci. 0,10'da 3. Böyükü də budur. Hansı oldu? 3'də 1. Belə. Ardını kitabdan mən yazım. Misalın şərtini. Deməli, bunu müqayisə elədik. İkinci 93'də. İkinci misalımıza baxın, görün. Mən kitabdan yazmadım onu. İndi yazım.
Gec də olsa 93-də. İkinci misalımız kitaba baxıb yazacağam. Deməli, birinci 5'də 2 bu A'nıncı, B'ninci, bu A idi, bu B idi. 5'də 2 sonra gəlir 0,35 0,35 ondan sonra üçüncü də gəlir 4'də 3. Bunları belə birinin onluq kəsir, birinin adi kəsir formasında yazmaq məqsəd odur ki, siz çevirməyi bacarasınız. Deməli, 5'də 2, 0,35, birdən neçədir? 4'də 3. 4'də 3. Biz bunu elədikmi? Yox, 5'də 2, 4'də 3. Bəli, bu 4'də 3'ü 100'də eləyə bilərik. Bunu da 10'da. Bunun 10'da bunu eləmək üçün uşaqlar 2'yə vururam, 10 olsun. 2'yə vuracağım. Bunu da, bunu da. Vurun mu 2'yə? Bax, buraya yazıram. Bunu da vururam 2'yə. Olacaq 10'da 4. 10'da 4. Onluq kəsiri gerək belə yazmazdım. 0,4. Eyb yoxdur, qalsın. Oxuyanda elə oxuyacağım. 0,35. 4'də 3'ü də 100'də eləyəcəyim. 25'ə vuracağım. Bunu da 25'ə vuracağım. 4'ü 25'ə vursam 100. 3'ü də 25'ə vursam 75. 0,100'də 75. Biz artan sıra ilə yazırıq. 10'da 1. 10'da 1'i 4'tür bunun. 10'da 1'i 4'tür. Və yaxud da bunu belə də yaza bilərdim. Siz qarışdırmayasınız. 0,4 bunu götürməyək. 0,4. Hansının 10'da 4? 10'da 1'i böyükdür. Bu böyükdür. Ən kiçiki budur. 10'da 3, bu da 10'da 7'dir. Birinci düşəcək 0,35, %35. Bunun 10'da 1'i 0,4. Bu isə ən böyüyü də 0,75'dir. İndi üçüncüyə baxıram. Üçüncünü mən yenə kitabdan baxım. Bu dəfə azalan sıra ilə yazırıq. Azalan sıra ilə yazırıq. Bunların arasına bir xətt çəkim ki, qarışmasın. Bu B'nincidir. Bu A'nıncı burada qutarır. Bu B'nincidir. Bu da burada qutardır. İndi gəlir C. C belə idi. 1,2 sonra 1,205 205 azalan sıra ilə yazacağım. Bir də 4'də 5. 4'də 5. 3 dənə idi. 4'də 5 bu düzgün olmayan kəsirdir. Çevirsəm nə alınacaq bundan? Bundan alınacaq 5'i böləcəm 4'ə. 1,4'də 1. Bax burada yazıram. 5'i bölürəm 4'ə olur. 1,4'də 1. Bu da bərabərdir. Bunu da 100'dəyə çevirsəm 25'ə vururam. Bunu da 25'ə vururam. 100 olsun. İzah deyə bu uşaqlar. Bu tərəfi izahdır. Olacaq 1,25. Get-gedə ən böyüyünü əvvəl yazmalıyıq. Bax, bu buna bərabərdir. Bizim üçüncü, bax, 3 dənə ədədimiz var. Nöqtə virgül. Burada yazıram nöqtə virgül. 3 ədədimiz var. 1, 2, 3. Üçüncünün yerinə bunu götürəcəm izahda. 1,2. Onluğu bərabər. 10'da 1'i. Üçündə də 1 tamdır. 1 tam, 1 tam, 1 tam. Bunun izahını buradan götürürəm. Çünki bu elə buna bərabər. Bu da 1 tam. 10'da 1, 2. 10'da 1, 2. 10'da 1, 2. 100'də 1'i yoxdur bunun. Bunun 100'də 1'i 5 var. Bunda da yoxdur. 0'dır. Onda ən böyük budur. 1 tam %25. 1 tam %25. İkinci budur. 1000'də 5 qədər artıqdır bundan. 1 tam 205. Üçüncü isə 1 tam 10'da 2'dir. C, D'ninci də var uşaqlar. D'nincini də yazıram bura. D'ninci də hansılardır? D'nindən bir daha da kitabdan baxım şərtinə. D'ninci 3 tam 10'da 3, 4'də 9, 3'də 5. 3 tam 10'da 3. Misalın şərtini göyünə yazıram. 4'də 9,
Bir də 3-də 5. 3-də 5. 3 dənə ədəd var bax burada. Deməli, nə edirik? 3-də 3. Bu 2 tam 3 tam 3'də 3. Əvvəlcə tamları çıxardaq. Görək nə edirik? 3 tam 10'da 3. 9'u bölürük. Burada 4'ə, yəni 8'i götürüb bölürük. 2 tam 4'də 1. 5'i də bölürəm 3'ə. 1 tam 3'də 2. 1 tam 3'də 2. Baxıram uşaqlar, biz azalan sıra ilə yazmalıyıq. Tamlara baxıram. 3 tam, 2 tam, 1 tam. Elə heç onda birlərə, kəsr hissələrə müqayisə eləmirəm. Elə tamlara görə, elə burada nə yazılıbsa, bu da elə azalan sıra ilə düzülüb. Böyük budur, kiçik, lap kiçik budur. Bu da bizim axırıncı misalımız idi. Mən izahıda görünmədi yəqin ki onu. Bəli, dedim ki, deməli ki, bunu çevirdim. 2 tam tamını çıxartdım. 2 tam 4'də 1. Bunu da tamını çıxartdım. 1 tam 3'də 2. Tamlara görə birinci müqayisə eləyirəm. 3 tam, 2 tam, 1 tam. Deməli, ən böyük budur. Bu tamlara görə ən kiçik budur. Kəsr hissələrini müqayisə eləməyə ehtiyac yoxdur. Top deyir ki, şəkil var kitabımızda. Top yerə dəyir, bir də qalxır yuxarı. Şəkildə belə deyilir. Amma ikinci dəfə qalxdığı, bir dəfə düşür 5'də 4 metr hündürlükdən yerə düşür. Düşür, yerə dəyir, qalxır. Yuxarı qalxanda birinci dəfəkinin yarısı qədər qalxır. 5'də 4'ün yarısı qədər. Soruşur ki, hansı hündürlüyə qalxır? 5'də 4'ün yarısını tapmalıyıq. 5'də 4 bölünsün 2'yə. Bu da bərabərdir. 5'də 4 bölünsün. 2'ni yerinə yazıram. 2 bölünsün 1. Elə 2 deməkdir. Bu da bərabər. Birinci kəsr olduğu kimi saxlayıram. İkincini isə vurma ilə əvəz eləyib bölmənin. İkincini isə 2'də 1 yazıram. Bərabərdir. 10'da 4. 10'da 4. Və bunu da ixtisar da eləyib yazmaq olar. 5'də 2. Və yaxud da onluq kəsir formasında da yazmaq olar. 2'yə ixtisar eləsəm, 2'yə bölsəm, 4'ü 2'yə bölsəm, 2, 10'u 2'yə bölsəm, 5 düşər. Bu da eləyəcək 5'də 2 metr. Mən niyə görə çevirdim? Bunu onluq kəsir formasında yazmadım. Uşaqlar, birinci hündürlük bizə adi kəsir formasında verilmişdi. Belə. Əgər müəlliminiz onluq kəsir formasında yazın və bu da deyibsə, tələb eləyibsə. İndi deyir, məsələmizdə belə bir şəkildə deməli tərəzilərdə göstərilib, şəkilləri də göstərilib, içərisindəkilər bilinmir nədir. Amma içərisindəkilərin çəkisi isə məsələdə verilib. Mən bunu dəftərdə izahlayacağım sizə. Qabın da öz çəkisi var. 0,10'da 1 kilogram qabın çəkisidir. Bunu biz tərəzidə göstərilən çəkidən çıxmalıyıq ki, görüm təmiz içərisindəkinin tapaq. Onu bizdən istəyir. Deməli, belə. Mən məsələni burada şərtdə yazmışam. Bəli, bu da uşaqlar görək. Qabın çəkisi. Məsələ 12. Səhifə 93'də. Səhifə 93'də. Birinci 1,65, ikinci 3 dənə tərəzidir. 1,85, 1,45. Yüzdə sözünü unuttum. Qabın çəkisi isə 10'da 1 kilogramdır. Çıxmışam. 10'da 1 kilogram. Tamdan heç nə çıxmıram. Qalır 1 tam. Bu 10'da 1 ki var, 1. Bunu 10'da 1'dən çıxıram. Qalır 1,55 kilogram. 1 tam %85'dən çıxanda 1 tam %75. 1 tam %45'dən də bunu çıxsaq, qalacaq 35. 1 tam 35. İndi bizə kəsir formasında biz bildik hansının çəkisi nə qədərdir. Bunu çevirək, onluq kəsir verilib adi kəsirə. 55. %55 bərabərdir. Nə yazıram? %55. 1 tam %55. 5'e ixtisar gedir bu. 5'e ixtisar gedir.
bərabərdir 1 tam. 55-i 5-ə 11, 100-ü 5-ə 20. 1 tam %75 bərabərdir 1 tam %75. Bura qarışmasın. Buradan belə bir xətt çəkək izahının arasında. 25-ə ixtisar gedir. Deməli 1 tam 75-i 25-ə bölsəm 3, 100-ü də 25-ə bölsəm 4 kilogram olacaq burada yəqin ki. İndi bunu 1 tam %35. 1 tam %35. 5'e ixtisar gedir. 1 tam %7. 5'e ixtisar 20'de 7. 20'de bu artıqdır. 7. 5'e ixtisar eləyəndə. İndi uşaqlar gör nə yazır. Kitabınızda səhv var. Burada 20'de 7 fakt sizin qabağınızda elədim 5'e ixtisar. Burada yazılıb 20'de 27. Elə deyil. 20'de 7'dir. O kitabın səhvidir. Olsun ki çapda düşən mexaniki bir səhvdir o. Yəni, onda nədir? 1 tam 4'də 3 kilogram lobyadır. 1 tam 4'də 3. Bu lobyadır. Bizdə soruşur ki hansıdır? Deməli ki ikinci qabda lobya var. Bu qabda isə axırıncı 1 tam 20'də 7 nəyindir? Görək 1 tam 20'de 27 yazılıb kitabınızda. Bu noxuddur. 20'de 7 aldıq. 20'de 27 alınmır. Noxud. Birinci isə düyü olacaq. 20'de 11. 20'de 11 və düyüdür. Bu da düyünü göstərir. Biz çəkilərini tapdıq. 1 tam 20'de 11, 1 tam 4'də 3, 1 tam 20'de 7. Sonra kitaba baxdıq, gördük ki, bax 1 tam 4'də 3 kilogram lobyanı göstərir. 20'de 27. Bu 27 deyil, 7 olmalı. Bu 20 səhvdir. Üstünə xətt çəkdim onu. 20'de 7 kilogram noxud, 20'de 11 kilogramda düyü var. Hər boş qabın, boş qab yox, boş qabın kütləsi bu qədərdir. Hansı qabda hansı ərzaq var? Deməli, biz dedik ki, birincidə var, birincidə düyü, eləmi? Birincidə düyü, ikincidə lobya, burada düyü, lobya, noxud. Bax, belədir. Birincidə düyü, ikincidə lobya, üçüncüdə noxud. Bu qədər 93-cü səhifəni ilə sizə izah etdim. Siz də bəyənin, paylaşın, abunə olun. Uşaqlar, mütləq bəyənin, mütləq abunə olun. Bunlar lazımdır ki, mən videolarımı davam elətdirə bilim. Sizin dadınıza çata bilim, gözəl balalar. Sağ olun.